Salam dostlar. Deməli masaj aparatıdır. İstər Amazonda, istər də ki topdan sata bilərsiniz öz dükanlarında. İndi onu göstərirəm necə işləyir. Okay. İndi yoldaş göstərir onu. Hiss eləyirsən əməlli başlı. Bir də ki, rejimləri özünüz verə bilərsiniz. İstəyirsiniz yumşaq olsun, istəyirsiniz sərt olsun. Bəyəndim mən. Bunu həqiqətən də istifadə edə bilərsiniz. Buradan da Yusuf çəkiliş gedir. Can you turn it on? Sərt bir əl masaj eləyir sizi. Boksda da bu ən çox toplantılara aiddir. Boksu da düzəldə bilərsiniz özünüzə uyğun, brendə uyğun. Minimal sifariş miqdarı 100 ədəd. Rənglər də fərqlidir. Qıyma, qıyma. Bir də ki, ölçülər var. Gördüyünüz kimi. Ha, bir sözlə, istədiyiniz məhsulu deyə bilərsiniz, qiymət çıxardıb göndərə bilərik. Dostlar, ikinci məhsulumuz isə bu da masaj üçündür. Bunun bir dənə əlavə funksiyası var. İsti verilir, istilik var bunda. Elə bir ki, əlimi qoyuram, dərəcəni də özünüz şey eləyə bilərsiniz, tənzimləyə bilərsiniz. Bunu göstərmək istəyərdim yaxından. Deməli, masaya ya kresloya qoyulur. Gördüyünüz kimi, Yusuf biraz yaxın gəl. Gördüyünüz kimi burada funksiyalar var. İstiliyin dərəcələri. Ondan sonra həmən bunun intensivliyi, hansı sürətdə olsun. Ondan sonra rejimlər var. İndi isə bunu yandırırıq. İşıq yandı. Yəni xüsusi bir kreslo və ya xüsusi bir masaj yeri gərək yoxdur. Belə qoyduq əllərimizi. Super. Super. İstiliyi artıraq. Super Yusuf. Tövsiyə edirəm sən də elə. Şəpit deyirik Yusuf biz. Ortopedik. Ondan sonra yaxınlaşsaq ingiliscə qeyd olunub. Stomach. Bu nöqtələr var ayaqda. Mən tibbi təşkil o qədər bilmirəm. Böyrək. 这个多少钱？你要多少？How many？ 100. 这个多少钱？ 120。 Deməli dostlar, 120 yuan bunun bir ədədin qiymətidir. Minimal sifarişiniz 100 ədəd. İstər korobka, istər öz dizaynınızı verə bilərik.